Qədim inanclara görə kainat 4 ünsürdən, damcı, qığılcım, yer və tozdan yarandı. Novruz bayramı yaradılışın mərhələlərini bildirən su, od, külək və torpaq ənənələrini bugünə qədər özündə qoruyub saxlayır. Bayramının ilk çərşənbəsi su çərşənbəsidir. Su çərşənbəsi bu il fevral ayının 23-nə təsadüf etdi. İnanclara görə su çərşənbəsində süfrəyə su dağılarsa aydınlıqdır. Lal axan suyun yanından keçərkən suyun irəylə deyərlər. Bir çox atalar sözündə suyun müqəddəsliyi əks olunur. Məsələn, su olan yerdə dirilik olar, su murdarlıq götürməz, su ehsandır deyərlər. Xalq arasında üzgü, adlı çərşənbə kimi tanınan od çərşənbəsi qədim insanların günəşə, oda olan inamından irəli gəlir. İnanclara görə od çərşənbəsində ocağın yaxınlığından keçəndə salam verərlər. Od hisli olarsa uzaqdan qonaq gələcəyinə işarədir. Oda inam, sevgi o qədər güclü olub ki, hələ qədim zamanlarda oda and içiblər. Bu il ölkəmizdə od çərşənbəsi mart ayının 1-nə təsadüf etdi. Xalq arasında külək oyadan çərşənbə, küləkli çərşənbə kimi tanınan yer çərşənbəsi ilaxır çərşənbələrin üçüncüsüdür. Deyirlər ki, yer çərşənbəsində əsən isti küləklər yazın gəlişindən xəbər verir. Novruz şənliklərində icra olunan Yel Baba mərasimi öz kökü etibarilə qədim əcdadlarımızın yel tanrısına olan etiqadı ilə bağlıdır. Məsələn, ay Yel Baba, Yel Baba, tez gəl baba, gəl baba. Yeri gəlmişkən, bu il yer çərşənbəsi martın 8-nə Beynəlxalq Qadınlar Gününə təsadüf etdi. Novruz bayramında qeyd olunan sonuncu çərşənbə torpaq çərşənbəsidir. İlaxır çərşənbədə plov dəmləmək, qapı pusmaq, fala baxmaq kimi adətlərimiz var. İnanclara görə torpaq çərşənbəsində bir nəfər bir tonqalın üstündən 7 dəfə ya da 7 tonqalın üstündən bir dəfə atlanıb, sarılığım sənə, qırmızılığım mənə deməlidir. Bəxtiyar, Novruz bayramında ən çox sevdiyin adət hansıdır? Çox deyə məxluq, salmaqla bitmək, bar tonqaldan tullanmaq, yumurta döyüşdürmə, papaq atmaq. Dayan, ağıma bir fikir gəldi. Bəlkə Novruz bayramı qabağı bir papaq ataq? Əlaq kirdir, niyə də olmasın? Görə bizim müxtəlif dostlarımız Aytənlə İlahə bir papaq atma mərasimə necə hazırlaşır? Getdik. Aytən, papaq atıblar bizə. Nə gözəl ilahə, adətə görə bayram günü atılan papağı boş qaytarmazlar. Gəl içini bayram soğudatı ilə dolduraq. Novruz bayramında yerinə yetirilən adətlərdən biri də yallı getmək adətidir. Yallı xalqımızın qədim dövrlərdən bəri ifa etdiyi rəqsdir. Təsadüfü deyil ki, Qobustanın qayaüstü rəsimlərindəki bəzi təsvirlər yallı rəqsinin qədim tarixindən xəbər verir. Yallı rəqsinin mənası isə insanların birliyi deməkdir.